Mütləqa xalqı elmi ilə, zəhmət göstərinlə, fəhmi ilə, incəsənəti ilə tanıyanlar, izmanı ilə. Və bu günləri incəsənət üçün dünəndən gözəl bayramdır. Bir çox aktorlar, müğənnilər, səhnə ustaları, adalıblar. O cümlədən bizim müxtəzir sənətkarımız Azərbaycan musiqi sənətində qızıl ərəblərinin səhifəsini yazmış Məhməd Bahar Bağırzadə Azərbaycanın xalq artısı adını alıb. Xayiş edirəm, alqışlayaq Məhməd Bahar müəllimi və ona uğur arzulayaq. Bu böyük fəxirdir. Yəni, Məhməd Bahar müəllim sizin qiymətinizi el 20-30 il əvvəl qiymətin verib və sizin manularınıza bir çox nəsillər yetişir və siz həmiş xalqın ürəyindəsiniz. Yəni, sənətkəsi Azərbaycan xalqı durduqca siz həmişə varsınız, Məhməd Bahar müəllim. Siz heç vaxtı bir xətt üzrə gedən, yəni, ancaq bir müstəvidə gedən bir şəxsiz və heç vaxtı öz muğamımıza, milli musiqimizə xəyanət etməmişsiniz və yəni, onu bir şəxs kimi də özünüzdə ideal bir musiqi, yəni xalqın ruhunu yaşatmışsınız, xalqın ruhuna dəymək olmaz. Və sizin kimi böyük sənətkər bir ömürdədir, biz çox şadır. Bir daha təbrik edirik sizi. Sizə can sağlar, Zülü Məhməd Bahar müəllim. Eşq olsun, Məhməd Bahar müəllim xalqımızın gözəl insanına, gözəl sənətkarına. Mənim əzlərim, burada bildiyimiz kimi Neftqaz çarpma idarəsinin müxtəlif idarələri var. Onun avtomobil, texnika təsərrüfatı da var, digər təsərrüfatları var. Mən onların hamısına can sağlar edirəm. Mən Allah qoysa belə nəsib olmuyor ki, gəlib dərindən tanışalım. Amma mən təqdən mütləqa bu bir təşkilatın əsas mexanizmidir. Onun beyni, əli var, qolu var. Və mən bütün bu təşkilatda çalışan avtomobil, digər təsərrüfatlarda çalışanlara can sağlar edirəm. Onun təmirçiləri var, onun ustaları var. Valla, bütün sənətlərdə kimi asistent deyilir, rejissor, asistent, aktor, bu yəni hamıya şamil olunur. Və mən bütün zəhmət keçiləri dubarə təbrik edirəm. Mən bilirəm ki, bu kollektivdə 50 ildən çox işləyənlər var. Hesab edeyim, ataların bir məsələ var, deyir, iş insanın cövhəridir. İndi belə deyilir ki, iş insanın cövhəridir, əgər varsa. Mən şükürlər edirəm, bizim bu aqillərimiz, asaqqallarımız, orta nəsil cavanlar bu işdə çalışırlar. Və siz onu bilin, Azərbaycan üçün bəlkə də ən çox işi siz görürsünüz. Düzdür, hərdən düzgün qiymətlidir. Müharibə dövründə Yusif Məhməd Əliyev yüksək oktanlı benzini icad elədi, adı iki yerdə oldu. Azərbaycanın, yalnız Azərbaycanın benzini ilə müharibəni tutdular, yenə bizə ad vermədilər. Nəyəsə, gözləri gözüm bilər çoxdur. Bununla ilərləyən ki, özümüz özümüzə qiymət verəmək. Özümüz özümüzə vaxt gələb ki, o həmrəlik bizə qiymət versək, biraqdan da bağlı bizə sevək edəmək. Bizi sevdirdim. Yəni, ölümün baxdırıram. Mən bu dünya Azərbaycanın həmrəli üçün də bir daha demək istəyirəm ki, bu yerli bazlıq məsələsi çox bir şeydir. Amma buna qarşılaşıb və bu lazımsız bir şeydir. Baya bir 8 milyon uzaqda, yəni Erməni yerlə soruşmur. Ona görə də xalqımıza yalnız birbirine mühendet arzu edilir. Bütün rekorlar, kaldıklar ömürler oldu. Sadece o söylemek gerekir ki haralsın, yani orada benim dostum olur, kolum olur. Bu olabilir. Ama ki, diğerleri yaramaz bizim halde. Altı, vaxtı 21. əsr. Hayırlı olsun. Aziz kardeşler, möhkəm can sağlığı arzu edirəm. İşlərinizdə böyük-böyük müvəffəqiyyətlər arzu edirəm. Həmişə işləriniz uğurlu olsun və bir də arzum ondan ibarətdir ki, üzümüzə gələn bu yeni ildə bütün arzularınız, bütün işləriniz çin olsun, uğurlu olsun. Mən, qardaşım, bizim istedadlı, mən ona həmişə gülüş ustası deyirəm. Telman qardaşımın bütün dediyi arzulara, niyyətlərə gec olmuş da olsa ürəkdən qoşuluram. Sizlərin hamına
ayrı-ayrılıqda möhkəm can sağlığı arzulayıram bu yeni ildə bütün arzularınıza yetəsiz inşallah və biz musiqiçilərə də həmişə belə şad günlərdə, şən günlərdə, toy düğünlərdə müraciət etməyinizi sizin öz ixtiyarınıza bırakırıq. Balalarınızın şadlığı olsun, evladlarınızın toy düğünləri olsun. Orada da bizim istedadlı musiqiçilərimizi, Gülbahar xanımı, Zöhrə xanımı, Telman, səni el şənliklərdə də görək. Sağ olasınız və istəyirəm, çox sağ olun. Bir musiqi ərmağanı sizlərin şərəfinə. Bir zaman deyim ki, mən Gülbahar xanımın çalğısını çox xoş deyirəm, çox sevirəm. Özü də sevilməli insandır, ona söz yox, amma çalğısının, mən deyərdim ki, vurğunlarından biri də mənə bir musiqiçi kimi. Amma çox gözəl təsadüfdür ki, mən ondan ilk dəfə bir köylə musiqiçiləri ilə desək, əl-ələ verib bir musiqi ərmağanı sizlərə baxş edirəm. Bəri başdan mən ona öz təşəkkürümü bildirirəm. Və digər musiqiçi dostlarımıza, sağ olasınız. Buyur, Gülbahar xanım. Dedi, o okuyan boyu yere sokun, onun ardından okuyan peki. Biraz zor değil mi ya, çıksa? Dedi, o okuyan eş okumasın ki, böyle güzel kanının o bağlarını dilendirmeyi ya, o ruha gelip okumasın. Bir daha, bir daha alışka, o kadar
Sular dağ denizden, kara
Thank you.
Thank you.
olasınız, var olasınız Zehra Hanım. Bunların derdinizi burada olsun. Çok sağ olun. Gözüküyor. Tekman bir söz desem. Bayağı öpte diğer ama. Çünkü Bahar Hanım bir Oh,
olur. Mənim Zöhrə xanım, bir çox deyətlərim var. Belə bir bizim mahnımız vardı. Mən gedirəm ziyarətə, ziyarətə, ay xanım. Necə dözərəm bu həsrətə, sənsiz diyarəm. Mən gedirəm ziyarətə, o kəbəyə, ay xanım. Necə dözərəm bu həsrətə, sənsiz diyarəm. Hara gedirsən, ay xanım, hara gedirsən, ay xanım.
çok sağ olun, sağ olun. Bravo. Çok sağ olun. Hədar mənim, çok sağ olun.